Azərbaycan ordusunun Ermənistan təxribatlarına cavab vermək və torpaqlarımızı işğaldan azad etmək üçün həyata keçirdiyi əks hücum əməliyyatlarının başlamasından bir ay ötür. Artıq vətən müharibəsinə çevrilən əməliyyatlar nəticəsində indiyədək 4 şəhər, 3 qəsəbə, 165 kənd və Murov zirvəsi düşməndən azad edilib. Müharibənin gedişini təhlil edən ekspertlər bildirirlər ki, bir aylıq zamanda Azərbaycan ordusunun əldə etdiyi bu uğurlar kifayət qədər yüksək nəticədir. Çünki Ermənistan işğal etdiyi torpaqlarımızda 30 ilə yaxın müddətdə ciddi müdafiə istehkamları qurub, əraziləri minalayıb. Üstəlik, ərazinin reliefi də hərbi əməliyyatları çətinləşdirir. Buna baxmayaraq, Azərbaycan silahlı qüvvələri kifayət qədər irəliləməyə nail olub. Dolayısıyla Azerbaycan ordusu sahada analarımızın böyle iğne oyası dediğimiz evlerde yapmış olduğu iğne oyası gibi iğne ile kuyu kazar gibi operasyonlar icra ediyor. Bu operasyonların hızı birden farklı cephede yapılması sadece askeri hedeflere yoğunlaşma açısından büyük bir başarıdır. Biz şunu söylüyorduk. 92'den beri sıfır seviyesinde olan bir ordu bugün 4 cephede birden savaşır vaziyette. Hem karada hem havada. Ondan sonra bunu icra etmesi Azerbaycan ordusunun nasıl bir bölgesel güç, Kafkasların en güçlü ordusu olduğunu gösterir. Ekspertlər qeyd edirlər ki, bütün hərbi əməliyyatlar vahid mərkəzdən idarə olunur. Prioritet istiqamətlər məhz Ali Başkomandan İlham Əliyevə məruzə olunduqdan sonra həyata keçirilir. Hərbi ekspert Şair Rəmaldanov bildirir ki, Azərbaycan ordusu qarşısına qoyulan tapşırığı dəqiqliklə yerinə yetirir. Azərbaycan ordusunun müasir silahlara malik olması ölkəmizə döyüş əməliyyatlarının müasir müharibə qanunlarına uyğun aparmağa imkan verir. Azərbaycan ordusu qarşısına qoyulan tapşırığı yerinə yetirir və mən deyərdim ki, Azərbaycan ordusunun indiyə kimi cənab prezident tərəfindən silahlandırdığı ən müasir silahlar artıq bugün biz döyüş meydanında görürük və o ən müasir silahların silahlandırılması bugün müasir 21-ci əsrin cavab verən tələblərinə uyğun olaraq biz döyüşləri apara bilirik və o döyüşlərin nəticələri video materiallarda görürsünüz. Yəni, dəqiq atəşlə düşmənin hansı dərinlikdə olur olsun, hansı hədəf olur olsun, istər tank olsun, istər artilleriya qurğusu olsun, istər raket yayım vasitəsi olsun, istər balistik raket olsun, istər hava hücumundan müdafiə sistemləri olsun. Yəni, artıq cənab prezident dediyi kimi, artıq dövlət sərhədi keçəndən sonra keçən kimi hər bir hədəf, hərbi legitiv, nətər deyirlər, obyekt bizim üçün hədəfdir və biz onu harda olsa da dəqiq sərrəst atışla məhv edə bilirik. Ekspertlər deyirlər ki, bir ay ərzində Azərbaycan ordusu humanizm prinsiplərindən çıxış edərək vuruşduğunu sübut etdi. Bu operasyonlarda ən önəmli konu da Ermenistan'ın tuzağına düşmemek oldu. Çünkü Ermenistan Ermeni topraklarından özellikle mülki arazilere 65 tane kardeşimizin, ki bunun bir kısmı yaşlı ve çocuk, bunlara saldırarak Ermenistan-Azerbaycan arasındaki savaşı bir bölgesel savaş haline çekmeye çalıştı. Bu da büyük bir tuzaktı. Çünkü bu tuzağa düşülseydi biz haklı olduğumuz davada, hak ve hukuk davasında çok çeşitli şeylerle karşılaşabilirdik. Müharibədə psixoloji üstünlüyü əldə edən Azərbaycan Ali Başkomandan Prezident İlham Əliyevin arxasındadır. Xalq Prezident Birliyi ölkəmizin həm siyasi anlamda, həm də hərbi mənada qərarlılığını təmin edir. Bütün bu amillər Azərbaycanın vətən müharibəsini tam qələbə ilə başa vuracağına inamı daha da artırır.